Azərbaycanda general rütbəsindən neçə nəfər məhrum edilib? Onlar kimlərdir? Ali rütbədən məhrum edilmə səbəbləri nədir? TV11 Pagondan məhrum olunmuş ex-generalları təqdim edir. 1. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin Baş İstintaq İdarəsinin rəisi general-mayor Mövlam Şixəliyev Ali hərbi rütbəsindən 3-cü dərəcəli vətənə xidmətə görə ordenindən vətən uğrunda və hərbi xidmətlərə görə medallarından məhrum olunub. 2. Naxçıvanın sabiq Daxili İşlər Naziri Əhməd Əhmədov da 2021-ci ildə Naxçıvan Muxtar Respublikası Hərbi Məhkəməsinin hökmünə əsasən xüsusilə külli miqdarda mənimsəmə, vəzifə səlahiyyətlərindən sui-istifadə, rüşvət alma və vəzifə səlahiyyətlərini aşma maddələri ilə təqsirli bilinərək 11 il müddətinə azadlıqdan məhrum olunub. Həmçinin daxili xidmət general-mayoru Ali Xüsusi Rütbəsindən, polis general-leytinantı Ali Xüsusi Rütbəsindən, general-leytinant Ali Hərbi Rütbəsindən və Azərbaycan Bayrağı Ordenindən məhrum olunub. Bakı Hərbi Məhkəməsinin hökmü ilə 12 il azadlıqdan məhrum olunan, 3 il sonra isə imzalanmış əf sərəncamı ilə azadlığa çıxan Akif Çovdarov da eyni aqibətlə özləşib. Azərbaycan Prezidentinin sərəncamı ilə 2020-ci ildə general rütbəsindən və digər orden və medallardan məhrum olunub. Akif Çovdarov general-mayor Ali Hərbi rütbəsindən məhrum olunaraq əskər rütbəsinə endirildiyindən qanunvericiliyin tələblərinə görə onun hərbi qulluqçu kimi pensiya almaq hüququ da yoxdur. 4. Ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin Hərbi Əks Kəşfiyyat Baş İdarəsinin sabiq rəisi general-mayor Nizami Şirinovun da general-mayor Ali rütbəsindən məhrum olunması barədə prezidentə təqdimat göndərilməsi qərarı alınıb. O qurumun tərkibində idarə rəisləri işləmiş Elcan Abdullayev, Elman Tahirov və əməliyyat müvəkkili Nadir Nəzirovla mütəşəkkil dəstə tərkibində ayrı-ayrı şəxslərin külli miqdarda əmlaklarını və pul vəsaitlərini ələ keçirməkdə, külli miqdarda rüşvəti hədə qorxu tədbir etməklə alıb, həmçinin cinayət yolu ilə əldə olunmuş külli miqdarda əmlakın legallaşdırılmasına ittiham olunub. Nizami Şirinov 8 il müddətində azadlıqdan məhrum edilib. Keçmiş Milli Təhlükəsizlik Nazirliyinin Əməliyyat Texniki İdarəsinin rəisi vəzifəsini tutmuş Natəvan Mirvətovanın da 2018-ci ilin aprelində MT-nin işi çərçivəsində məsuliyyətə cəlb olunaraq general-mayor hərbi rütbəsi geri alınıb. 20 il öncəki cinayətə görə 2020-ci ildə həbs olunan general-leytinant Rövşən Əkbərovun da rütbəsinin alınması müzakirə olunurdu. Sabiq birlik komandirinin general-leytinant rütbəsinin alınıb-alınmayacağı ilə bağlı suala Baş prokuror Kamuran Əliyev belə aydınlıq gətirmişdi. Bununla bağlı işdə çıxış edən prokurorun da mövqeyi olub və məhkəmənin də qərarı var. Qanunun tələblərinə görə bu mütləq deyildi. Zəruri olan hallarda prokuror bunu məqsədə müvafiq hesab edirsə, məhkəmə qarşısında vəsadət qaldırır. Məhkəmə də aidiyyatı qurumlara qərar verilməsi üçün vəsadət göndərə bilər. Amma bu işdə məqsədə müvafiq hesab olunmayıb. Ona görə də belə bir qərar qəbul edilməyib. Rövşən Əkbərov 10 il azadlıqdan məhrum olunub. O, 2001-ci ildə Ukraynada iş adamı Elçin Əliyevi hərbi xəncərlə vuraraq öldürməkdə təqsirli bilinib. Adı sadalanan şəxslərlə yanaşı MT-nin işi davam etdiyicə, keçmiş Milli Təhlükəsizlik Naziri İldar Mahmudovun da adi rütbəsinin geri alınması ehtimalının qaldığı bildirilir.